Aşağıdakı sözlərdən biri yalnız hansı suala cavab verən sözün antonimi ola bilər? Bilir ki, yalnız hansı suala cavab verən sözlər əsasən sifətdədir, düzdür mü? Sifət mövzusunda o da hansıdır? Dakı-dəki şəkilsi ilə düzələn sifətlər, bir də kü-kü-kü-kü şəkilsi ilə düzələn sifətlər. Düzdür? Bəli. Burada da diqqətlə fikir versə görək ki, A bəndindəki səhərki sözü, yəni yalnız hansı suala cavab verən sifətdir? Ona görə də məsələn səhərki, axşamki, bu şəkildə bunun antonimini müəyyən eləyə bilərik. Yəni səhərki sözü axşamki sözünün antonimi ola bilər və bu da yalnız hansı suala cavab verir. Məsələn, pis sözü necə suala cavab verə bilər? İkinci, neçənci suala cavab verir? Axşam da, az da bu hansı suala cavab vermir? Deməli, bizim sualın doğru cavabı olacaq A bəndi. Sayla bağlı doğru fikirləri müəyyən edin. Bizə verilən fikirlərə nəzər salaq, görək hansı fikirlər doğrudur. Birinci fikir. Sayın mənaca növləri quruluşca mürəkkəb ola bilir. Yəni sayın mənaca növlərinə aid olan saylar quruluşca mürəkkəb ola bilir fikri doğrudur. Çünki həm miqdar saylarında, həm sıra saylarında quruluşca mürəkkəb olan formaya rast gələ bilirik. Sayın mənaca bütün növləri isimləşə bilir. İsimləşə bilər. Bu da doğrudur. Burada problem yoxdur. Say isimləşmədən xəbər ola bilmir. Bu səhv fikirdir. Niyə? Deyə bilərik ki, o hamıdan birincidir, neçəncidir, birincidir, xəbər ola bilir. Mənim qiymətlərim 5-dir, neçədir, 5-dir ola bilir. Saylarda amonimlik xüsusiyyəti olmur. Bu da səhv fikirdir. Niyə? Çünki olur. Məsəl üçün, min sayı bir var, minmək feil kimi işlənə bilər. Bir də min sayı kimi nədir işlənə bilir ki, bunu da nümunələr deyə bilərik. Gəlirik 5-ci fikirə. Sıra saylarından sonra işlənən isimlər təkdə və cəmdə ola bilir. Bəli, sıra sayından sonra isimlər paralellik bildirərsə cəmdə işlənə bilər. Məsəl üçün, 5-ci siniflər. Bura 5A, 5B, 5C və ilaxırı daxil. Bir də var 5-ci sinifdə deyə bilərik. Deməli, doğru fikirlər 1, 2, 5, B variantı. Bəzi uşaqların şəklini şərəf lövhəsinə vurmuşdular. Cümləsində əvəzliyin kontekstə görə əvəz edə biləcəyi nitqəsinə mənsub olan sözü müəyyən edin. Bildiyimiz kimi, bəzi əvəzliyi qeyri-müəyyən əvəzlikdir. Bəli, qeyri-müəyyən əvəzləri əsasən ism əvəz edir. Düzdür? Ancaq bəzi əvəzliyi onlardan fərqlənir. Niyə? Çünki bəzi əvəzliyi ism əvəz eləməsi üçün cəm mənsubiyyət və hal şəhislərindən birini qəbul etməlidir. Düzdürmü? Bəziləri, bəzilərinin, bəzilərindən və ilaxırə. Yəni, bu şəkildə bəzi əvəzliyi ismi əvəz eləyə bilmir, əsasən sifət əvəz eləyə bilir. Düzdür? Gəlin görək indi aşağıdakılardan hansı söz sifətdir ki, sualımızın cavabında biz bəzin yerinə o sifəti qoya bilək ki, bunu əvəz etmiş hesab eləyək. Bu diqqətlə baxanda görürük ki, məsələn, sonra zərf kimi işlənir, 2-də 1 saydır, indicə zərfdir, oxumaq feildir, çalışqan isə sifətdir. Düzdür? Deməli, bizim sualın cavabı olacaq C bəndi. Sözlərdən birinin vurğusu ilk hecadadır. Bəndlərə nəzər salıb cavabımızı müəyyənləşdirək. Akademik sözü sifət olanda vurğusu sona düşür. Akademik. Düzdür. Amma isim olanda akademik eyni üzərinə düşür. Onun üçün sifət olduğu üçün sona düşür. Xartut vurğu ilk hecadadır. İdeya. İdeya vurğu ikinci hecadadır. Samit vurğu sondadır. Sifət olanda baxın mütləq vurğu sondadır. Bu mütləq olanda zərf olur, vurğu əvvəldə olur. Burada sifət yazıldığı üçün deməli mütləq sözündə də vurğu sondadır. Bizim sualın şərtinə cavab verən söz xartut B bəndi. Sifətin dərəcələrinə aid doğru fikir hansıdır? Bəndlərə nəzər salıb cavabımızı müəyyənləşdirək. Müqayisə dərəcələrinin əlamətlərini daha çox düzəltmə sifətləri qəbul edir. Xeyr, yəni sifətdə elə bir şərt yoxdur ki, yəni dərəcələr azaltma və çoxaltma arasında işlənən sifətlər quruluşda düzəltmə olmalıdır deyə belə bir şərt yoxdur. B bəndi. Dərəcə əlaməti qəbul etmiş sifət morfoloji cəhətdən başqa nitqsiz sayılır. Xeyr. Yəni isimləşmiş sifət olsa belə yenə bu sifət sayılır. Yəni azaltma dərəcəsi olan söz də sifət olur, çoxaltma dərəcəsi yenə sifət olur və ilaxırı. Dərəcə əlaməti qəbul etmiş sifətlər heç vaxt isimləşə bilməz. Bu da səhv fikirdir. Niyə? Ta ki, qıpqırmızılarını özüm götürdüm. Burada qıpqırmızıları sifəti isimləşmişdir. Müxtəlif əşyalardakı eyni bir əlamət başqalarından az və ya çox dərəcədə fərqlənir. Bəli, bu fikir doğrudur. Niyə? Çünki bu xüsusiyyətinə görə sifətlərdə dərəcə əlamətləri formalaşır. Tünd sözü defisdə yazılmadıqda da dərəcə əlaməti hesab edilir. Xeyr. Tünd çay deyəndə burada adi dərəcəli sifətdir. Bizim sualın doğru cavabı olur D bəndi. Hansı sözdə ır indiki zaman şəkilçisi deyil?
Yəni biz bunu tapmaq üçün rahatlıqla nə edirik? Sual veririk, düzdürmü? Yəni feilə sual veririk. Həmin feil əgər o sualın tərkibində bu şəkildə vurğulanmasa, məsələn indiki zaman sualı nədir? Nə edir? Düzdür? Bəli. Yəni bu sualı veririk. Əgər bu suala cavab verməyən feil varsa, deməli nədir burada? Orada indiki zaman şəkildəsi deyil. Məsələn qışqırır nə edir? İndiki zamanda düzdür. Bax bu indiki zamanda. Güldürür nə edir? Bu indiki zaman şəkildəsidir. Bişirmişdir, nə etmişdir? Hə, burada fikir verirsə bu artıq bu suala cavab verir. Çünki burada bişməkdən bişirmək leksik şəkildəsi mişdir. Yəni keçmiş zamanda işlənmiş, nəqli keçmiş zamanda işlənmiş sözdür. Açılırdı, nə edir idi? Yenə bax açılırdı indiki zaman şəkildəsi gedir, nə edir gedir. Deməli bizim sualın cavabı olur C bəndi. Hansı cümlədəki işarə əvəzliyi ismin yerində işlənmişdir? Bəndlərə nəzər salıb cavabımızı tapaq. A bəndi. Bu hadisə hamını təcrübələndirdi. Hansı hadisə? Bu hadisə. Burada işarə əvəzliyi budur və ismin yerində işlənməyib. Məqalənin bizimlə heç bir əlaqəsi yoxdur. Burada işarə əvəzliyi varmı? Xeyr. Həmin adam da bizimlə getməli oldu. Hansı adam? Həmin adam. Həmin işarə əvəzliyidir. Sifətin yerində işlənib. Bizim şəxs əvəzliyidir. Küçədə kimsə gülərək yüksəkdən danışırdı. Kimsə qeyri-müəyyən əvəzlikdir, işarə əvəzliyi deyil. Eləsinin payını vaxtına vermək lazımdır və kimin eləsinin burada elə işarə əvəzliyidir və ismin yerində işlənmişdir. Sualın doğru cavabı olur, Y bəndi. Hansı cümlədəki feillər məlum növdə işlənməmişdi? Verilən cümlələrə nəzər salaq görə hansıları məlum növdə deyil? Qurban bayramında qoyun kəstirdik. Bax, burada diqqət edirsinizsə, yəni, məlum növdə işlənən feillər hərəkəti icra edən məlum olur. Düzdür, burada isə diqqət edir, hərəkət başqasına gördürülür. Yəni, icbar növ feillərdə əsas iki subyekt olur. Bir gördürən, bir də görən, işi görən. Yəni, biz qurban bayramında qoyunu başqasına kəstirdik. Düzdür, deməli, bu məlum növdə işlənməyib. Qardaşım oyuncağı sındırdı, sındırmaq feil və kim sındırdı? Qardaşım, buradakı feil məlumdur, yəni işi görən məlumdur. Anam xörəyi qızdırdı. Yenə burada iş heç bir, yəni ana yerinə yetirir, yəni başqasına gördürmür. Böyük xəndək qazdırdıq. Bəli, burada biz xəndəyi kiməsə qazdırırıq. Düzdür, burada da yəni icbar növün əlaməti var, məlum növün əlaməti yoxdur. Fermerlər torpağı şumlatdılar, yəni fermerlər torpağı başqalarına, yəni əkinçilərə, kiməsə şumlatdılar. Burada da məlum növdə işlənməyib. Deməli, bizim sualın cavabı 1, 4, 5, B bəndi. Biri sayla isim arasında nümerativ söz kimi işlənə bilməz. Məsələn, 1 qram su deyə bilərik. 2 saf mirvari deyə bilərik. 1 maşın adam, 1 maşın odun deyə bilərik. 1 top parça deyə bilərik. Amma su sözünü biz hər hansı bir say və yaxud da isimlə arasında nümerativ söz kimi işlədə bilmərik. Sualın doğru cavabı olur, D bəndi. Hansı cərgədəki sözlər həm ümumi, həm də xüsusi isim kimi işlənə bilər? Bəndlərə nəzər salaq görək, hansı bənddəki sözlər sualın şərtinə tam uyğundur. A bəndi, vüqar, cəsarət, məğrur. Vüqar və cəsarət sözləri həm ümumi, həm xüsusi isim kimi işlənə bilər. Məğrur sözü isə xüsusi isim kimi işlənir, amma ümumi isim kimi işlənə bilir. Niyə? Çünki bu özü sifət olur. B variantı, ülvi, nicat, bənövşə. Nicat və bənövşə həm xüsusi, həm ümumi isim olur, amma ülvi isə xüsusi isim olur, ümumi isim ola bilmir, çünki bu da sifətdir. Xəyal, sevil, arzu. Xəyal, arzu həm ümumi, həm xüsusi isim kimi işlənə bilir. Sevil sözü isə ümumi isim kimi işlənə bilmir, xüsusi isim kimi işlənə bilir. Məhəbbət, coşqun, əzəmət. Məhəbbət, əzəmət. Həm ümumi, həm xüsusi isim olur, amma coşqun sözü isə ümumi isim kimi işlənə bilmir. İntiqam, daşqın, sədaqət. Bunların hər üçü həm ümumi, həm də xüsusi isim kimi işlənə bilir. Sualın doğru cavabı olur, Y bəndi. Mətnlə bağlı düzgün fikirləri müəyyən edin. Bizə verilmiş cədvələ əsasən cavabı tapmalıyıq. Birində deyir ki, mətndə bu haqda məlumat var, digərində deyir, bu haqda məlumat yoxdur. Ana hər axşam yatmazdan əvvəl güləvətdən ağırlar danışırdı. Mətndə belə bir məlumat yoxdur, ona görə də bir olan bəndləri çıxırıq. İnsanların avamlığından istifadə edib onları öz arxalarınca aparmaq istəyən qüvvələr mövcud idi ki, bəli, burada mətndə bu haqda danışır ki, bəzi din xadimləri o elmi yenilikləri qəbul etmirdilər. Ona görə də bu fikri qəbul edə bilərik. 3. Güləbətdinin qardaşı yeniliyə açıq müasir düşüncəli gənc idi. Mətində belə bir məlumat yoxdur.
Cavab 2, 3 kimi bunu götürəcəyik. Düzdür, cavabımız 2, 3 olacaq. Din xadimlərinə görə göyə quşarın bırakılması mənası cəhd idi ki, bu da burada öz əksini tapıb. Bizim sualın cavabı olacaq 2, 3, Y bəndi. Uyğunluğu müəyyən edin. Bizə verilən fikirləri güləbətin vəxtə anaya aid olduğunu müəyyənləşdirək. Ətrafında baş verənlər onun fikirlərinin daha da qarışmasına səbəb olurdu. Burada fikir verin. Bu abzasda deyir ki, əlbəttə insanların aya, ulduza uçmaq cəhdləri barədəki xəbərlər Təbrizə də, Güləbətin anası kimi adamların qulağına da gəlib çatmış və nəhayətsiz göylər haqqındakı dumanlı təsəvvürlərini biraz da dumanlandırmışdı. Yəni biz bunu anaya aid eləyə bilərik. İnsanlar arasında bərabərliyin mümkünlüyü fikrinə qarşı çıxır. Bu fikir heç birinə aid deyil. Dövrünün yeniliklərə açıq olan qızların ümumiləşdirilmiş obrazıdır ki, bunu Güləbətinə aid eləyə bilərik. Heç bir elmi əsası olmayan fikirlərin gerçəklik olduğuna inanır ki, ulduzların insan taleyini bağlayır ki, hərənin bir ulduzu və s. var ki, bunu da anaya aid eləyə bilərik. 1C, 2AD. Doğru cavabımız olur A bəndi. Mətndə əks olunan problemdir. Fikirlərə baxıb cavabımızı tapaq. İnsanların fəlakətinə səbəb olacaq ixtiralar edilirdi. Mətndə belə bir problemlə əks olunub mu? Xeyr. Əksinə, bu ixtiralar insanların maariflənməsinə, elmlənməsinə, inkişafına, təkamülünə xidmət edir. Ona görə bir olan bəndləri çıxırıq. Elm adamları və din xadimləri bir-birinə zidd mövqe tutmuşlar. Bunu qəbul edə bilərik. Çünki din xadimləri elmi yenilikləri yəni qəbul etmirdilər. Ona görə də biz bu problem kimi götürürük. İnsanlar təhsilə laqeyd münasibət bəsləyirdilər. Bu səhv fikir niyə? Çünki burada fikir verin. Təbrizdə ibtidai məktəblər, müəllimlər, ziyalılar var idi. Düzdür, onlar indiki uçuşları böyük qələbə olduğunu qəbul edirdilər. Ona görə də bunu biz qəbul etmirik. İnsanlara elmin inkişafını sübut etmək üçün gərəksiz sınaqlar keçirilir. Gərəksiz yox, faydalı sınaqlar keçirilirdi. Deməli, 1, 3, 4 səhvdir. Yalnız 2, D bəndi bizim sualın cavabı. Mətndə bir-birinə bənzədilir. Mətni oxuyanda biz birinci giriş hissədə də demişdik. Çünki hər adamın göydə bir ulduzu var. Adamlar, insanlar ulduza bənzədilir. Bunu deyə bilərik. Düzdür, üçü qəbul edirik. İnsan üç ulduz, yəni insan ulduzu qəbul edirik. Sonra son abzasda bir dənə fikir verin. Elm, düzdür, elm. Yağış damcıları qayanı oban kimi yavaş-yavaş, lakin əsas sürətdə olub dağıdır. Yəni elm və qabaqcıl fikir. Elm nəyə bənzədilir? Yağış damcılarına bənzədilir. Düzdür, bunu deyə bilərik. Bir də burada son cümləyə fikir verin. O alimlərin dedikləri, yəni elm adamlarının dedikləri, günəş işığı olub qaranlıq guşələrdən çıxan boğucu buxarı az da olsa hələ bir dağıdır. Bax, burada da söz, onların dedikləri, yəni söz nəyə bənzədilir? Günəş işığına. Deməli, bunu da götürürük. 4. 1, 3, 4 cavabımız olur C variantı. Üzərində rəqəm yazılmış sözlərin mətindəkindən fərqli mənalarda həqiqi və ya məcaziliyinə görə işləndiyi cümləri müəyyən eləyək. Əvvəlcə mətindəki sözləri tapaq. Bəs niyə birinin işığı azdır, o birinki çox? İşıq sözü. Sonra gəlirik ikinci söz. Güləbətin dərinə gedəndə dərinə sözü. Təsəvvürlərini biraz da dumanlandırmışdı. Sonra geridə qanalları öz toruna salaraq. Bir də kosmik uçuşları. Bax, birinin işığı bu həqiqi mənadadır. Güləbətin dərinə gedəndə məcazi mənada. Dumanlı təsəvvürlərini biraz dumanlandırmışdı məcazi mənada. Onları öz toruna salmaq məcazi mənada. Kosmik uçuşlar həqiqi mənada. İndi bu işıq sözü məcazidə işlənməlidir. Çünki mətnindəkindən fərqli deyil. Dərin sözü həqiqi işlənməlidir. Baxaq, qoy gənclərimizin üzü daim səadət işığı ilə parlasın. Bunu qəbul edir, mətnindəkindən fərqlidir. Şuşanın görüntüsü hər birimizi dərin duyğular oyadır. Bunu götürməyəcəyik. Niyə? Mətnində də məcazidir, burada da məcazidir. Azadlıq havası insanların başını dumanlandırmışdı. Bunu da götürmürük. Niyə? Çünki mətnində də məcazidir, burada da məcazidir. Qardaşının balı tutmaq üçün tor qurmağına kömək etdim. Mətndə məcazi, burada həqiqi qəbul edirik. Xəyalımın uçuşunu heç kim təxirə sala bilməz. Mətndə həqiqi, burada məcazi qəbul edirik. Deməli, doğru cavab olur 1, 4, 5, B bəndi.
Mətnin hissələrini genişləndirə bilməsi baxımından uyğunluğu müəyyən edin. Bəli, mətnin hissələr deyəndə giriş hissə, əsas hissə, nəticə hissə. Gəlin verilən fikirləri bu hissələrə uyğunlaşdıraq. Bu yeni fikirlər Göləbətinin köhnə fikirli anasının da əqidəsinin fikrini sarsıdırdı. Əlbəttə ki, biz bu hadisələri sonunda biləcəyik. Düzü nəticə hissəsində, ona görə də bunu nəticə hissəsində aid eləyə biləcəyik. Ana Göləbətinin fikrini yayındırmaq üçün başını qatıb yuxuya vermək üçün göyləri göstərirdi. Bu girişdə göstərilir. Ona görə də bunu götürürük, girişə qoyuruq. 1B. Bu barədə danışa-danışa ana bir də görər ki, Göləbətin yuxuya gedir. Bunların dialoqu əsas hissədə verildiyi üçün bunu götürürük, əsas hissəyə qoyuruq. Göləbətin çox arzulayır ki, hamının ulduzu eyni paralelikdə yansın. Bu da söhbət əsnasında müəyyən olunur. Bu da əsas hissəyə aiddir. CD oldu 2-də. Göləbətin diqqətini göylərə çəkən həm də anasının danışdığı əfsanələr olur ki, bu da girişdə öz əksini tapıb. Bunu qoyuruq girişə. Cavabımız 1BY 2CD 3A. A bəndi. 1BY 2CD 3A. Mətndə bu haqda məlumat olmasa da, mətndəki digər bir fakta görə ehtimal etmək olar ki, verilən fikirlərə diqqət eləsək görərik ki, ana insanların göyə şar göndərməsini Allahın işinə qarışmaq kimi qiymətləndirir. Cavab bu olacaq. Niyə? Çünki buradakı dialoqa fikir verin. Bu dialoqda Göləbətin soruşur, Allah niyə hamının ulduzunu işıqlı yaratmır? Ana? Ana nə deyir? Allahın sirlərindən başa çıxmaq olmaz. Yat, bəsdir. Bax, buna əsasən, bu dialoqa əsasən biz B bəndindəki fikri nədir? Qəbul edə bilərik ki, bəli, insanların göyə şar buraxmasını ana və anaya, ana ilə həm fikirli olan insanlar bunu belə qəbul edə bilərlər. Doğru cavab olacaq B bəndi. Mətndə çərçivədə verilmiş ifadənin qarşılığının işləndiyi cümlələri müəyyən edin. Mətndə çərçivədə söz havai sözdür. Havai sözün də qarşılıqları nə olacaq? Məsələn, boş yerə, düzdür, boş yerə, əbəs, nahaq yerə, nahaq yerə və s. kimi mənaları göstərə bilərik. Gəlin görə indi burada kontekstə uyğun qarşılığı hansı cümlələrdədir? İnsanın bəzi yanlış hərəkətləri heç vaxt ona bağışlanmır. Belə bir şey yoxdur. Uğur asanlıqla əldə edilmir. Onun arxasında əmək dayanır. Bu da yoxdur. Artıq hədər danışıqları, havai danışıqları buraxıb fəaliyyəti keçməyin zamanıdır. Bu əbəs çırpınışlarınızın sizi xilas etməyə gücü yetməyəcək əbəs. Doğru cavab olur 3-4 C bəndi. Mətndə tünd qara hərflərlə verilmiş ifadələrin kontekstə görə mənalarını müəyyən edib qarşılığını yazaq. Məsələn, bizə verilib baş açmaq, döşlərinə döymək, təkamül, dörd gözlə və ilə xərə. Burada ifadə etdiyim, tutaq ki, baş açmağı necə yaza bilərik? Tutaq ki, dərk etmək, anlamaq və s. bir formada yaza bilərik. Sonra döşlərinə döymək, mənəm demək, öyünmək və s. buna uyğun cavablar. Təkamül inkişafdır, düzdür, inkişaf. İnkişafa uyğun bu kimi cavablar. Məsələn, dörd gözlə, səbirsizliklə, sizliklə, sonra böyük intizarla və s. kimi cavablar yaza bilərik. Bu şəkildə cavablandırsaq, sual tam cavab şəklində qiymətləndiriləcək. Mətndəki hadisələrin baş verdiyi dövrdə cəmiyyətdə bir-birinə zidd fikirlər hökm sürürdü. Fikrini mətnin məzmununa istinad edərək əsaslandırın. Yəni, mətnin məzmununda görürük ki, məsələn, elmlə mövhumat arasında mübarizə edir də, belə deyək, mövhumat arasında mübarizə edir. Düzdür, məsələn, bir tərəfdə bəzi insanlar göyə buraxılan şarların uğur qazanmayacağına inanırlar və yaxud da təbliğ edirlər. Uğur qazanmayacağını
kitabını təbliğ edirdilər. Təbliğ edirdilər. Edirdilər. Digər tərəfdən isə kainatı öyrənmək üçün kosmik uçuşların müsbət nəticə verəcəyinə inanan insanlar var idi. Yəni bu fikir buna uyğun cavablar yazsaz, sualınızı tam şəkildə qiymətləndirilmiş hesab eləyə bilərsiniz. Domino effekti nəzəriyyəsi ilk dəfə John Foster Dulles tərəfindən irəli sürülüb. Cümləsi ilə mətnin neçənci abzasını genişləndirmək olar. Ümumiyyətlə, domino effektin terminin yaranması ikinci abzas sözləşkisini tapır. Düzdürmü? Biz də bu cümləni, domino effekt nəzəriyyəsinin ilk dəfə John Foster Dulles tərəfindən irəli sürülüb cümləsini ikinci abzası artırıb onu genişləndirə bilərik. Sualın doğru cavabı olacaq A bəndi. Mətnlə bağlı yanlış fikirləri müəyyən edin. Verilən fikirlərə baxaq görə hansılar doğru, hansılar yanlışdır. Domino effekti insan özü tərəfindən yaradıla bilməz. Bax, bu yanlış niyə? Son abzasa fikir verin, nəticə istəyə. Deyir ki, domino effekti təkcə qarşılaşdığınız yox, eyni zamanda yaradılan bir fenomendir. Buna görə də növbəti uğurlu hərəkətə səbəb olan yeni davranışlar yaradaraq, yaxşı vərdişlərin davamlı reaksiyasını düzəltmək sizin gücünüzdən asılıdır. Yəni bu insanla bağlı olan bir şeydir. İnsan özü tərəfindən yaradılan bir şeydir. Düzdür, ona görə də biri çıxırıq. Yəni çıxırıq deyəndə bir cavabımız olacaq, səhv fikirdir. Birlə başlamayan bəndlər getdi. Domino effekti həm fərdi, həm də ümumi xarakter daşıya bilər. Bu fikir doğru olacaq. Niyə? Çünki deyir ki, domino effekti fərdi xarakteri daşıyır, fərdi inanclarda dəyişiklik yaradılır. Mətndə belə bir fikir keçir, düzdürmü? Bir də var ümumi xarakteri var. Bu da mətndə keçir ki, kommunizm ideologiyasından bağlıdır. Bir bölgədə kommunizmin yayılması, ona qonşu olan dövlətlərə də eyni ideologiyanın yayılmasına səbəb ola bilər. Bu da ümumi fikir kimi nədir? Səsləndirilə bilər. Yəni, həm fərdi, həm də ümumi xarakteri daşıya bilər. Fikri doğru olacaq. İki bizim cavabımız olmayacaq. İki olan bənddə çıxdıq. Həyatın bir sahəsindəki seçim digər sahələrə də təsir göstərə bilməz. Fikri yanlışdır. Niyə? Çünki domino effekti nədir? Yəni, o vurğulanır ki, şeylərin təbiətdəki fərqlilik qurduğunuz planlardan asılı olmayaraq, həyatın bir sahəsindəki seçimin digər sahələrdə təəccüblü nəticələr yaratmağının əsas səbəbidir. Yəni, nədir məsələ? Əgər biz müsbət, yəni öz həyatımıza müsbət dəyişikliklərə doğru gediriksə, yəni bir müsbət dəyişiklik digərinə təsir göstərə bilər. Amma burada isə deyir ki, təsir göstərə bilməz. Yəni, bunu da çıxırıq, yəni səhv cavabdır bu. Domino effekti yeni fəaliyyətlərin yaranmasına səbəb ola bilər ki, bu da doğru fikirdir. Yəni, deməli, səhv fikirlər hansı olur? 1, 3, B variantı. Domino effektin mahiyyətinə uyğun gələn fikri müəyyən edin. Yəni, mətndən anladığımız budur ki, domino effektində hadisələrdə bir-birinə bağlılıq var. Yəni, bir hadisə müsbət bir dəyişiklik olursa, digər müsbət hadisələr yaranır. Mənfi dəyişiklik olursa, digər mənfi dəyişikliklər yaranır. Burada diqqət edəsək, görək ki, Y bəndəki fikir domino effektin mahiyyətinə uyğun gəlir. Sualın cavabı olacaq. Y bəndi davranışlarımız bir-birinə bağlıdır. Bir davranışı dəyişəndə digər davranışlarınız da dəyişir. Mətnə görə demək olmaz. Fikirlərə baxaq görə hansılar haqqında mətndə ümumiyyətlə danışılmır. Domino effekti ifadəsi domino oyununun qaydalarına əsasən yaranmışdır. Və biz bunu deyə bilməliyik. Mətndə domino oyununun qaydasına söhbət getmir. Birlə başlayan bəndləri saxlayırıq, digərlərini çıxırıq. İnsanın yaxşı vərdişləri onun yeni uğurlar qazanmasına təkan verə bilər. Bu bir doğrudur, çünki domino effektində hadisələr bir-birindən bağlı olur. Domino effekti insan davranışının əsas qanunları olan öhdəlik və arzılığa əsaslanır. Bu da doğrudur. Domino effekti vərdişi insanın bütün yaş dövrlərində formalaşdırıla bilər. Mətndə ümumiyyətlə bu haqda danışılmır. Yəni, insanın hər hansı bir yaş dövrünə xas olan xüsusiyyət olduğu vurğulanmır. Deməli, biz birinci, dördüncü fikirləri mətnə əsasən deyə bilməliyik. Cavab olur, D bəndi.
Mətndə tünd qara hərflərlə verilmiş cümləyə əsasən cədvəldə müəyyən eləyək. Cümlədə kontekstə uyğun olmayan ifadə, onun yerində işlənməsi münasib olan ifadə. Əvvəlcə cümləni oxuyaq. İştirakçılara daha az yağ istehsal etmələri deyilməmişdi. Ancaq fəaliyyətin təbii təsiri ilə onların yemək vərdişləri yaxşılaşdı. Ümumiyyətlə, iştirakçılara daha az yağ istehsal etmələri, bundan əvvəlki cümləyə baxaq. Bir tədqiqatda insanların hər gün hərəkətsiz keçirdikləri boş vaxtlarını azaltmağın onların yağ qəbulunu azaltmasına gətirib çıxardığını müəyyənləşdiriblər. Burada fikir verin. Yağ qəbulunun azalmasından söhbət gedir. Burada artıq istehsal yox, istehlak, yəni istifadə etməkdən söhbət gedir. Düzdürmü? Deməli, burada uyğun olmayan söz, ifadə istehsal etmələri yox, olacaq nə? İstehlak etmək C variantı. 55-ci sualın cavabı olur C variantı. Məzmuna görə mətndə nöqtələrin yerinə hansı ifadənin yazılması daha düzgün olar? Nöqtələr birinci abzasdadır. Hər hansı davranışda dəyişiklik etdikdə bu proses zəncirvari bir reaksiyanı aktivləşdirir və digər davranışlarda da dəyişikliyə səbəb olur. Yəni, zəncirin halqaları bir-birinə bağlı olduğu üçün, yəni bunlar bir-birinə bağlılıqdır. Yəni, bu reaksiyada zəncirvari reaksiya deyə bilərik. Cavab olur A bəndi, zəncirvari sözü. Mətnin tərkib hissələri ilə bağlı yanlış fikirləri müəyyən eləyək. Gəlin görək, verilmiş fikirlərdən hansıları uyğunsuz verilib, yəni uyğun deyil o hissələrə. Domino effekti ifadəsinə siyasətçilər də müraciət etmişlər, giriş hissədədir. Giriş budur, əsas buradan başlayır və görürük ki, bu fikir səhv olacaq. Niyə? Çünki siyasətçilərin müraciət etməsi əsas hissədə başlayır. Ona da bir olan bəndi götürürük, digərlərini çıxacaq. Yəni, birlə başlamayan bəndlər çıxır. İnsan öz gücü ilə domino effektinin nəticəsinə təsir edə bilər. Nəticə hissədə, bəli, bu son hissədə doğrudur ki, sizin gücünüzdən asılıdır deyir. İki olan bəndi çıxırıq. Domino effekti müxtəlif səbəblərdən yaranır. Əsas isə bu doğrudur, göstərilmişdir müxtəlif səbəblər. Domino effektini təhlil etmək üçün tədqiqatlar aparılmışdır. Nəticədə yox, bax fikir verin, tədqiqatlar burada toxunulub, əsas hissədə toxunulub. Deməli, bu da səhvdir. Yəni, 1-4 səhvdir, 2-3 doğrudur. Sualın doğru cavabı olacaq B bəndi. Mətnin neçənci abzaslarında domino effektinə aid konkret nümunə verilmişdi? Bax, bu konkret nümunə deyəndə domino effektinin tədqiqatlarından söhbət gedir. Üçüncü və dördüncü abzasa fikir versək, görərik ki, bir tədqiqatı insanların hər gün hərəkətsiz keçirdikləri boş vaxtlarını azaltmağın, onların yağ qəbulunu azaltmasına gətirib çıxardığını müəyyənləşdiriblər. Bir bu nümunə, bir də domino effekti mənfi vərdişlər üçün də keçərlidir. Telefonunuza nəzarət etmə vərdişlərinin sosial mediaya tez-tez baş çəkmə vərdişinizə, bunun sosial media bildirişlərini oxumaq vərdişinə və bunun da daha bir başqa 20 dəqiqə vaxt ikisinə səbəb olduğunu görə bilərik. Yəni, biz burada cavablandıra bilərik ki, 3-cü və 4-cü abzaslarda domino effektinə aid konkret nümunələr verilmişdir. Sualın cavabı olacaq A bəndi. Mətnə əsasən düzgün fikri müəyyən edib əsaslandırın. 1. ABŞ kommunist ideologiyasının yayılmasını dəstəkləyirdi. 2. ABŞ kommunist ideologiyasının yayılmasına qarşı çıxırdı. Əlbəttə ki, düzgün cavab 2-dir. Çünki ikinci abzasda fikir verin. Xüsusilə kommunist ölkələrin əleyhinə səbəblənən, istiqamətlənən bu nəzəriyyənin siyasi mahiyyəti həmin dövr üçün belə idi. Bir bölgədə kommunizmin yayılması ona qonşu olan dövlətlərdə də eyni ideologiyasının yayılmasına səbəb ola bilər. Və belə əsaslandırırıq ki, belə ABŞ narahat idi ki, bir dövlətdə bu ideologiya yaranarsa, qonşu ölkələrə də keçə bilər. Bax, buna görə də ABŞ heç zaman kommunist ideologiyasının yayılmasına dəstəklənməyib, yəni ona qarşı çıxıb. Mətnə əsasən cədvəli doldurun. Domino effektinin müsbət nəticəsinə aid nümunə, domino effektinin mənfi nəticəsinə aid nümunə. Mənfi nəticəsini yaza bilərik ki, telefona baxmaq əlavə vaxt itkisinə səbəb ola bilir. Necə baxırıq da ki, məsələn, telefonda
bir sosial şəbəkədə məsələn girmişiksə, buna vaxt itiririk. WhatsApp-a baxırıq vaxtı, birdən baxırıq ki, Instagram-da da mesaj gəlib. Hə, Instagram-dan çıxıb Facebook-a giririk və ilaxırı. Hə, bu, buna nümunə ola bilər, mənfiyə düzdür. Hə, müsbətə necə ola bilər? Ta ki, yeni fəaliyyətlər yaradır. Yeni fəaliyyətlər yaradır, düzdür. Bunu göstərə bilərik. Fərdi inanclarda müsbət dəyişikliklər yaradır. Müsbət dəyişikliklər insanda özgüvən artırır, düzdür. Deməli, məsələn, yaxşı bir iş başardıqca özgüvən artır ki, mən bu işi başardımsa, deməli, digər bir işi də nədir? Bacara bilərəm. Və bu şəkildə cavablandıra bilərik.